Salam əziz tamaşaçılar. Bugün Dodo TV Zaqatala şəhərindədir. Dodo TV-nin multikulturalizm verilişinin qonaqları Məhəmməd Şərif müəllim, Nüsrət müəllim və də Sahib müəllimdir. Təəssüflər olsun ki, biraz yol uzaq olduğuna görə Balakəndən Solmaz xanım gələ bilmədi. Mənim özüm də biraz yol uzaq olduğu üçün buna üzrlü sayırıq. Gələn səfər səyyar kameralarımız Balakənd şəhərində olacaq. Bugünkü gün gəlişim Zaqatala şəhərinə Azərbaycanda yaşayan xalqların əfsanə, rəvayət və nağılları kitabını özüm öz əllərimdən qardaşlarıma təqdim etməyimdir. Yenə də sağ olun ki, gəlmişsiniz. Mən də çox xoş gəlmişəm. İlk dəfə də Zaqatala şəhərindəyəm. Həqiqətən də Balakənddə olmamışam, amma Zaqatala şəhərində ilk dəfə Məhəmməd Şərif müəllim. Özümə bunu borc bildim, gəlim. Baxmayaraq ki, nağıla kitabında sizin dərs xətin, adət ənənələriniz, nə bilim, Zaqatalanın, Saqurların özünü, milliliyini göstərən nəyisə vardır, istəyirdim gəlim gözlərimlə görüm. Çox gözəl, çox yaxşı eləyibsiniz, həmişə gələsiniz. Biz də sevinirik ki, belə böyük işi öz üzərimizə götürüb, bu sayca az olan xalqları sevinirirsiniz. Yəni, Zaqat, Azərbaycan özü bir xalqların, dillərin bir mozaikasıdır və bunların da elə bil ki, Zaqatala, Balakən, Qax rayonunda ən çox məsudlaşan xalqlar var. Burada Avar, Saqur, İngiloy xalqları yaşayır. Üç xalq yaşayır Zaqatala, deyilə bilir. Digərdir, başqa xalqlar var. Əslində, bizim asali xalqlardan gedirsiniz. Ustav var, yəni başqaları da var yəqin ki. Axtarsan, yəqin ki, bizə tanış gəlinlərimiz də var. Onlar da var, düzdür. 20-dən çoxdur bizdə. Oturaq xalqlardan söhbət gedir. Xalq hazırda, burada, oturaq. Amma sayda çox olan xalqlar, Azərbaycan, Saqur, Avar, İngiloy, bunlar kompakt, bunların kəndləri çoxdur və iri qəsəbələri çoxdur. Ona görə bu xalqları sevindirir ki, siz belə bir yüksəlmək çəkibsiniz, sevindiribsiniz və bu kitabları görmək... Mən sizə Rəşad xəbərlə gəlmişəm. Yadınızda da ki, Cənab Prezidentin 2016-cı ildə multikulturalizm belə elan etdiyi də bilmirəm, mən burada ürəyim belə çırpılır, sevinirəm. Sanki bilirsiniz necə, evdə 5-6 uşaq var, hamısını belə gözəl sevirsən, sıralayırsan. Biz də o uşaqlardan biriyik. Həqiqətən də mən istəyimdən atıldım meydana, bu kitabları ərsəyə gətirdim. Dini və dili müxtəliflik. Bu dili və dini müxtəliflik. Bu kitabları üç dildən, what is God like, Allah necədir? Kakov, bu bir də talış dilində xudur çoxunayım. Dini qurumlarının köməkliyinə bunu mən ərsəyə getirdim. O bir kitabı məsələ, Məhəmməd Şərif müəllimin köməkliyinizlərin köməkliyinə Azərbaycanda yaşayan xalqların atalar sözləri və deyimləri. O zaman 11 xalqı bir araya toplaya bildim. Azərbaycan dilində tərcüməsi ilə. Nə yaxşı? Bizim professor alimimiz Əbülfəz Rəcəbli buna ön söz yazanda yazmışdı ki, çox dilli lüğət. Dedim, mən burdan bağışlasın, yəqin eşitməz, baxmaz budur. Dedim, yəqin qocalıb, səhv yazıb burada. Getdim yanına, hətta gizlətmirəm. İndi gələk bunun əl yazması yox, iki yerdə o sözü bozdum. Dedim, mənəm, deyəsən, siz səhv yazmışsınız, bu lüğət deyil. Bəs bu atalar sözü kitabıdır. Baxdı, belə mənə eynəksiz işləyir bu adam. Bakı Dövlət Universitetində Dilçilik Fakültəsində, yəni Filologiya kafedrasındadır. Dedi ki, qız, sən heç nə elədiyindən xəbərin varmı? Sənin kitabın çox dilli lüğətdir, deyir. Sən bir neçə dili bir araya gətirmişsiniz. İnanın ki, bilmədiyimi, mən utanmadan öz səhvimi deyirəm, öyrəndim. Nə xoşdur mən məsələflə, Nüsrətlə, bir-birinizdən öyrənmək sayılə. Yəni, bilirsiniz... Biz də baxıb öyrənirik. Baxmayaraq ki, biz də Azərbaycanda yaşayırıq. Siz də bilmirdiniz də, çox dilli lüğət. Biz də bilmirdik. Həm talış dilində, həm qudin dilində, həm də digər burada kesilik göstərmişsiniz atalar sözləri. Onu biz də öyrənirik. Amma dilimiz də artır. Sizi biraz qıcıqlatdırım, Məhəmməd Şərif müəllim. Deməli, 2011-ci ildə sizlərlə tanışlığım Üfüqə şirkətində İpək, deməli, orada bizim atalar sözü seminarı idi. Almanya'dan Profesor Markus gəlmişdi. İndi elə qədər mən onu arada təzə bir iş gördüyüm ki, kitabımın pdf-ini göndərim. Bu səfər məni 2 dənə bu boyda şokolad da göndərmişdi Almanya'dan. Bu səfər nə etmi? 2014-cü ildə 136 səhifəlik atalar sözü yığdım tanış dilində. Amma bu səfər ağlıma bir fikir gəldi. Bu kitabı eyni ilə olduğu kimi tanış dilinə tərcümə etdim. Həmin kitabın arxasına onu qoydum və üstə gəl,
O zaman bizim tanışlar arasında ki, biz çox aktiv internet vasitəsində hamınızı tanıyırıq hamımızı. Mənə nə qədər atalar sözü, quşu, artıq özüm də qoca almışam. Özümün də çoxlu yazdığım atalar sözləri var. Onları bura verdim. Hətta bizim rəhmətlik Əli Nasir var, şairimiz rəhmətə getdi. Onun bir-iki şeirləri var, onun hər bir sətrində bir atalar sözü var. Onlardan da bura əlavə etdim. Yəni bu kitabı da, təşəkkür edirəm buradan, Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin icraçı direktoruna və bütün kollektiv heyətinə, o Himayəçilər Şurasının heyətinə, üzvlərinin hamısına ki, bizim kitaba Bakı Beynəlxalq Multikulturalizmin logosu verildi. Həmin kitaba da Azərbaycan bu kitabla paralel, sizlərə hədiyə getirdiyim kitablarla paralel, Azərbaycan Milli Elmlər Akademiyasının, Folklor İnstitutunun, Elmi Şuranın qərarı ilə çıxdı bu kitablar. Təbrik edirəm sizləri. Eyni ilə bu Avar dilinə də Sahib müəllimə aiddir. Avar dili, sizə bir sirr də açım. Bir dəfə bu kitab çıxarandı, Məhəmməd Şərif müəllim. Akademiyada bir müəllim, deyəsən, Məhəmməd Ağa müəllim, ləzgidir, milliyyətçi. Mənə yaxınlaşdı, kitab ona çatdırmışdı. İncildiyini bildirdi. Məhəmməd Ağa müəllim, ləzgi bir qrupuna aiddir, yəni ləzgi millətinə. Nədən incimlisən? Sən bizim millət çoxdur, sən niyə bizə axırda yazmışsan? Əz tamaşaçılar, bilin, bax, mən Dalış, onlar Saxur, Sahib Avar. Burada bir ailənin üzvləri, Azərbaycanımızın ailə üzvləri sadəcə olaraq bizə bir az məhəbbət az göstərəndə biz inciyirik. Amma mən çox müdrikliklə hərəkət etmişdim. Əlifba sırası ilə xalqları yazmışdım. Bax, deyir Talış qızı, burada sənə deyirin, xoşum gəldi, vuruldu. Yəni, bu zaman mən bilirdim incirlik olacaq. Nədən birini digərindən ayırım? Hər birini eyni nəzər. İndi avarlar düşüb A hərfinə də, qardaş, nə eləyək bizdə? Udi qardaşım, düşüb axıra. Əlifba sırası. Necə səslənir kitab? Bu kitab səslənir Yolun Suxanım, atalar sözləri. Hərfi tərcümə edəndə böyüklərin sözləri gedir, amma əslində atalar sözləridir, bəli. Atalar sözləridir və bir onu da dərk etdim ki, məsələn, bir şey oxuyursunuz bir yerdə, az güldürmək üçün deyəcəm, bu əsrin xəstəliyidir. Keçən ay, sentyabr ayının qəzetini, bir də onu da sizə çatdırım ki, sentyabr ayının qəzetində əziz saxurlar. Deməli, yanvar ayında sizə də bir hədiyəm var, Avarların qəzeti çıxdı. Avar bizim multikulturalizm rubrikasında Avar atalar sözləri, hansı ki bu kitabdan və üç dildə, bu sizə hədiyəmdir Avarlara. Çox təəssüflər ki, biri qalıb, indi birini də tapsam sizə yenə də hədiyə edərəm. Amma bu ayın qəzetində, Məhəmməd Səfi müəllim, Səfi Şərif müəllim, bir də Nüsrət müəllim, Saxurlar dilində atalar sözü yazılıb çıxıb. Bu təsadüfdir. Üç dildə, Saxur, Azərbaycan və Talış dilində bunu vermişəm. Mən bu 5-6 qəzeti bu Saxur xalqına hədiyə edirəm. Sizin arxivlərdə qalsın, sizin gəncləriniz olsun ki, mən sizin Talış bacınız bunu sizlər üçün etmişəm. Zəhmət çəkdirsin. Yəni, bunu sevə-sevə edirəm. Mən bir dəstəyir açım sizə. Bu qəzetin önündə, Məhəmməd Şərif müəllim, sizi o vaxtdan yüz-yüzə görməmişəm sizlərin heç birinizi. Burada butadır. Dodo sözü də, siz bilməsəniz də, mən sizə deyim, xanım, xatın, ana, bacı deməkdir. Hər adama deyilməz, tanış dilində də dodo deyilir. Və mənim də bu qədər canfəşanlıq etdiyimə görə xalq arasında mənə irabə dodo deyərlər. O zaman düşündüm, qəzetimi nə qoyum, nə qoyum, qoy qalsın dodo. Amma burada butanı seçməkdir, özümün məqsədim olur. Azərbaycan çox millətlidir. O butanın içində də butacıqlar var, butalar var. Bu bizlərik, biri mənə, biri sizsiz, avar da, saxur da, buduq da. Birlikdə Azərbaycan, üstədə bizim prezidentimizin logosu yazılır. Azərbaycanda yaşayan xalqların, hər bir xalqın, hər bir dinin nümayəndəsi özünü rahat hiss eləmə. Mən özümü Zakatalada, əziz mənim tamaşaçılım, Əli Dodosevərlə özümü, bax, məlumur, saat 7-də işdir, çox gözəl hiss eləyirəm. Buradan üst tuturam İsmailıya və həqiqətən də nə gözəldir. Allahdan olan sevgi ilə bir-birlərinizi sevmək. Mənim sizlər üçün elədiklərim bu qədər. Sizin nə istəkləriniz, nə arzularınız var? İstəyirəm ki, bizim Kəmal müəllim Abdullah tərəfindən arena verildi o zaman. Koordinasiyası məndədir, atalar sözləri etdik, nağıllar yaratdıq. İndi də ola bilsin ki, bayatılar şeirlər, qəzərləri 3-cü seriya kitabını edin. Hələ ki, maliyyə dəstəyi axtarıram buradan. Bu dil qruplarından, bəlkə bizim xeyriyyəçi olan bacı qardaşlarımız, özünüz. Çünki dövlətimiz təzədir, yenidir, bizə dəstək olmalıyıq. Mən belə düşünürəm ki, diliniz yaşasın. Sizin nə ideyanız var? Bizim fikirlərimiz bu, yəni biz hiss edirik ki, hələ başlanmışdır və hər bir xalqın
faktor sayəsində çoxlu nümunələri var. Yəni o bir nələri də farklı janrları da görür, məhsulları görür, bu kitabları görür, çox sevindik və sizin zəhmətinizə qiymət edirik, bu çox gözəl işdir və istəyirik ki, bu işi davam etdirəsiniz. Biz də sizə hər kəs öz halqa adından deyə bilərik ki, bu işdə sizə köməkli göstərə bilərik və qalan, deyək ki, folklor nümunələrindən burada biz əfsanə, rəvayət və nağıllar kitablarının atalar sözlərini gördük və qalan nümunələri də toplamağa hazırıq. İnşallah. Sizin köməkliyiniz sayəsində mən sadəcə tərtibat edirəm, amma sizlərin köməyi olmasa bunu edə bilmirəm. Düzdür, evet. Sizlərdən sonra orada çox işlər var ki, amma yenə də xalqın özü birdən mən əstəmaşaçılar buradan üzümü tutub hər kəsə deyirəm ki, əgər 15 xalqla işləyirəmsə, inanın ki, bu xalqın nümayəndələri necə sevinə-sevinə mənə kömək edirlər. Biz internet və telefon vasitəsilə əlaqə qururuq. İlk dəfədir ki, mən Zaqatalı. Buna görə mən də sizə təşəkkür edirəm. Siz olmasanız bu kitablar da ərsəyə gəlir. Nə yaxşı ki, varsınız. Yəni, biz birlikdə həqiqətən də multikulturalizm dövlət siyasətidir. Bu kitabın ərsəyə gəlməyində, müəllimlərim, mən göstərirəm ki, biz bizə heç bir qadağa yoxdur respublika. İşləyənə, əziyyət çəkənə, zəhmət çəkənə meydan verilir. Düzdür, çətinliklər olur. Həm texniki baxımdan, həm maddi dəstək olmadığından, həm də ki, bəzi şeylər var ki, inanın, mən filologiyadan gəlməmişəm. Və yenə də təkrarlayıram, bunu deməkdən heç xəcə utanmıram da. Mən jurnalistikadan gəlməmişəm. Amma mən faktiki meydanda həm jurnalist olaraq çalışıram, həm operator olaraq çalışıram, həm rejissor olaraq çalışıram. Deməli, istəsəm hər şey mümkündür. Hətta montajı da özünə edirəm. Çox sağ olun ki, belə bir işlərlə məşğulsunuz siz, Rəna xanım. Biz də sizə material və finansı kömək eləyə bilməsək sizə material toplamaqda, kitabın hazırlanmasında əlimizdən gələn dəstəyi həmişə göstərməyə hazırıq. Allah sizin canınızı sağ eləsin ki, bu işləri başa çatdıra biləsiniz. İmkanınız olsun sizə. İmkan versin Allah. Bizim, valla kəndən gələn avar qardaşımız nə deyə bilər? Çox sağ olun, xoş gəlmişsiniz deyirəm ilk öncə bir daha. Deməli, həqiqətən də mən deyək ki, bu illər ərzində xeylaq bir, yəni bu məsələdə diqqətimdən qaçdan bu məsələni təzədən belə bir qədətin üzərində bizim atılar sözləri və deyimləri olması həqiqətən də çox xoş oldu. Yəni, açığın desəm, belə bir his var ki, yəni içində nəsə qızıldı keçdi, əgər tiklərim üzrə oldu desəm, yalan olmaz. Yəni, çox, çox gözəl, həqiqətən də çox şad oldum. Deməli, mən sizin bayaq dediyiniz fikrə bir dənə qüvvət vermək istəyirəm ki, bizim liderimiz qeyd eləmişdi ki, sağlığında Azərbaycanda yaşayan hər bir xalqın nümayəndəsi Azərbaycanın doğma vətəndaşıdır. Bəli, bugün mən milliyyətim avar olsa da bu ölkədə, bu vətəndə özünü rahat hiss edir. Elə yəni, digər millətlərlə, yəni deyək ki, Azərbaycanda yaşayan digər millətlərlə birlikdə mən özümü Azərbaycan xalqına aid etməkdə heç bir tərdüz etməyərək çox belə rahat, sərbəst şəkildə, çox belə xoşbəxt şəkildə bu ölkədə yaşamağa davam edirəm. Yəni, bəzi hallarda müəyyən narazılıqlar olur, müəyyən hallarda, amma mən əgər mənə bir daha bu yer kürəsində hansı nöqtədə isəm anadan yolu olmaq kimi şansı verilsəydi, mən yenə də eyni Azərbaycan, Balakən və yenə də Avar millətinin nümayəndəsi olmaq, olaraq da olmaq istəyərdim. Yəni, həqiqətən də sizin gördüyünüz iş bu istiqamətə çox böyük işdir. Yəni, bu bir növ, yəni kimsə burada negativ axtara bilər, məsəl üçün də, yəni insanlar ola bilər, amma ki, burada əksinə mən burada çox böyük pozitiv, həqiqətən xoş məram görürəm, bu nədir? Bu, milli ailə seçkiliyi yox, milli birliyə çağırışdır. Həqiqətən də, yəni bizim avar dində olan bir atalar sözünü həm Azərbaycan dilində, həm talış dilində tərcüməsi olması, bu deməli, həqiqətən bizim aramızda ünsiyyətin formalaşmasına çox böyük bir addımdır. Mən bu baxımdan çox təşəkkür edirəm sizə, çox dəyərləndirirəm. Öz adımdan, Solmaz Mənə adımdan, yəni, bir dəhəcə geniş arena desək, öz millətim adından, Avar xan adından sizə təşəkkür edirəm. Bu vətən üçün, bu ölkə üçün etdiyiniz həqiqətən böyük bir dəyərdir, böyük bir işdir. Sizə bu istiqamətə uğurlar, can sağlığı, sonsuz iradə arzulayıram. Təşəkkür edirəm. Mən sizin hər birinizə inanın ki,
Mən özümü bugün həm Udi sevdim, həm Saxur, həm Avar, sabah Malakan olacağım. Yəni, həm də bugün rutul olmuşam, əziz tamaşaçılar, nə xoşdur. İnanın ki, mənim ürəyim sevincdən heç həddi-hüdudu yoxdur. Bunu sevərək edirəm, saatlarla yatmadan, oturmadan, qalmadan. Bunu həqiqətən edirəm, məmləkətimi sevirəm, Azərbaycanımı sevirəm. Hərdən biz internet səhifələn bəzi düşmənlərin, düşmən sayağı yazılarını oxuyanda, bəziləri hətta mənə deyir ki, sən imkan vermirsən, biz öz işimizi görək, sən bizim etdiyimiz işlərin qabağına bir kəmər atırsan, bu həqiqətdir, mənə mali olan yoxdur. Yəni, bu dövlət siyasətidir. Bunun üçün bir arena verilir, düzdür, həqiqətən də bu üzrə araşdırmalar aparılmalıdır. Folklor İnstitutu üçün böyük bir, bax bu kitabdan, istəyir sizin dildə olsun, istəyir bizim dildə, bu kitabdan götürüb 5 dənə də kitab yazmalı. Bu Folklor İnstitutundan üzrə geniş bir, hər bir istəyir tanışır, hər bir Azərbaycan dilləri götürüb bunun üzərində, bunu Azərbaycan dilləri paralel tərcümələ bıraxmaq olar. Buradakı kitabın içindəklərini, ana haqqında, vətən haqqında, sevgi haqqında, atalar sözləri ayırmaqla 5 cür kitab yazmaq olar. Bu, gələcək nəsil üçün böyük bir araşdırma aparıl materiallardır. Yəni, mən bunu təmanansız etdim, Məhəmməd Şərif müəllim. Sizlərdən də çox şey öyrəndim. Sağ olun. Yəni, bu gördüyünüz iş, bunu mən özümü tutub deyirəm ki, bu sahədə, yəni Qafqaz şünaslıq sahəsində, İran şünaslıq, Türk teologiyada oxuyan, tədqiqat aparan insanların, magistrların, doktorantların, yəni bu işlərə özlərində böyük bir ki, çünki yerli araşdırıcılar bu işi çox gözəl bilir, yerli araşdırıcılar bəli. Elə olur ki, məsələn, institutlardan, universitetlərdən bizə müraciət edənlər olur bu sahədə bizə kömək edirlər. Mənə də bu iki dənə tələbə göndərmişlər Qafqaz İnstitutundan. İkisi də gedib 10 bal alıblar. Talış üzrə götürmüşdülər. Mən hər bir şeyə gedim, müəllimlə şoka düşürlər, bu qədər dəftər, kitab, qəzet var, dedim, bəli, siz də əlinizdən gələn əsiri gəlməyin. Edin, hətta mən burada Ləzgi, Rutul, Çaxur, Buduq, yanvardan bəri bütün xalqların dillərində atalar sözlərini, bu kitabda olan atalar sözləri vermişəm. Yəni, həvəsləndirmək üçün, hətta qəzetimdə yer verilir. Bir də sizə bir nüans deyim, Məhəmməd Şərif müəllim, sizləri çoxdan tanıram, müəllim olduğunuz üçün bunu vurgulamağımı özümə borc bilirəm. İki il bundan öncə İlham Əliyev cənabları əmr verdi, sərəncam verdi ki, Azərbaycanda yaşayan nasaylı xalqların orta məktəb kitablarının yenilənməsi ilə. Artıq iki ildə bu kitablar hazırdır, mən də talış dili üzrə ekspertəm. Amma yəqin ki, bu il, yəqin ki, ilin ortasında, bəlkə də əvvəlində hələ təzə başlayıb, çapa gedəcək. Amma sizlərin kitabları var mı orta məktəbdə dərslər verir, bu mənim özüm üçün maraqlı. Yəni, biz də eşitdik ki, Saxur dilindən də yazılır, yəni müəlliflər... Bildiyim qədər iki sinif sizdə hazırdır. Orasını bilirəm ki, o bizim yoldaşlar da işləyiblər və yəqin ki, təhvil veriblər ona. Amma hələ də hansısa bir dil qrupu ilə bağlı hazır olmadığından bunlar hamısı kompakt şəkildə buraxılması üçün onun üçün maraqlandım ki, yəni kitablar bizdə oxucular onu gözləyir. Elə bir məktəblərimiz var ki, sizlərdən fərqli olaraq Lənkəran Aslara Lirik Masada kompaktla yaşayırlar. Orada kitaba ehtiyac var. Elə məktəb var ki, heç bir dənə də kitab yoxdur. Yəni düşünürəm ki, istirahatlarda, istirsaqlarda, oturlarda da yəqin ki, belədir. Amma ölkə prezidenti bunu sərəncamını verib. Mane olan da yox zaten. Bir şey deyə bilərik ki, hələ məktəblərə onları çatmayıb. Çatmayıb, yox, çap olunmayıb, mən onu deyirəm sizə. Ondan da bizim darızımız o idi ki, həmin bu xalqların kompakt yaşayan kəndlərində, kənd məktəblərində yəni bu tədrisə fikir verilsin, təhsil şöbələri tərəfindən bu dərsliklərin hazırlanması yəni özü böyük işdir. Və kadrların hazırlanması. Kadrlar, dərs verən müəllimlər də hazır olmalıdır. Dərslər üçü birində belə bir nə olsa, bunu biz deyə bilərik ki, bu keyfiyyətli bir təlim ola bilər. Bunlar elə bir ad üçün yazılmalı yox, amma yerdə... Bəlkə biz buradan üzümüzü tutaq, hər halda YouTube kanalında yerləşdirəcək, Dada TV-də. Üzümüzü tutub buradan Təhsil Nazirliyinə, Ceyhun müəllimi üzümüzü tuturaq və Təhsil Resursları Şöbəsinin direktoru Elvin müəllim üzümü tutub deyirəm ki, bu illəri bir-iki ay gec də olsa orta məktəb kitablarının hər bir xalqın dilində o məktəbə, o rayona çatdırılmasını sizdən xahiş edirik ki, çünki bizim balaca uşaqlar öz dillərində demək olar ki,
artıq unudublar. Yəni bu biraz çox üzücüdür. Azərbaycanımızın milli mənəvi sərvəti olan avar dili, saxur dili, buduq dili, dalış dili, ingiloy dili bu bizim milli mənəvi sərvətimizdir. Hansı ki biz birlikdə daha gözəlik. Bu böyük bir tədqiqatlar apar. Azərbaycanın kökünün, keçmişini göstərir. Yəni gəlin bunu qoruyaq, saxlayaq və sizdən də ricamızdır ki kitabların tezləşməsinin təmin edilməsinə sərəncam edilsin. Ve siz tərəfindən bir də baxılsın. Təşəkkürümüzü bildiririk. İstəyərdim ki, yəni, məsələn, Saxur xalqının harbası bir 10 kənd kompakt var. Ne güzel. Bu, hər kənddə, yəni ana dili, bu hükümet tərəfindən verilən tədris planı, tədris planı göstərilibdir. Amma bunlar yerlərdə keçirilsə yaxşıdır. Bəli. Yəni, dərslik olub, onları icra etsələr yaxşıdır, ona sevinərdik. Bir adı var, özü yoxdur. Bir də, mən Məşəriflə bildiyim qədər mən için içindəydim. O zaman Təhsil Resursları Şöbəsində baş məsləhətçinin yanındaydım. Mən internet səhifəsində bir başqa müəllim tərəfindən öyrəndim ki, o 2 saat dərsi 1 saata çeviriblər. Mən orada deyəndə Sevinç xanım dedi, ola bilməz, zəng elədi şöbədə, gözlərinin də xəbəri yox idi. Dedim, nətər ola bilər ki, 2 saatdan hətta 1 saata çevirilsin. Bu nə dərəcdə doğru? Əgər orada dərnək varsa, 1 saata çevir, yoxdursa 2 saat. İndi bunu da çox xahiş edirik yenə də ki, onu 2 saata çatdırsın. Biz deyirdik, hətta 3 saat olsun, 4 saat, amma bu 1 saata endirilib. Yəni, bu nə dərəcdə doğrudur? Dövlət rəhbəri sərəncam verir, o qədər kitablara maliyyə buraxılır, amma dərsin səviyyəsi endirilir 1 saata. Nə dərəcdə doğrudur? Bu yaxınlarda yəqin ki, mən başqa bir qəzetlərdə bu barədə, internet səhifələrində öz məlumatımı, yazılarımı verəcəm. Çox istəyərdim ki, sizlər də bu vaxtda yazınız olsa, hətta Dodo qəzetinə də göndərə bilərsiniz, Azərbaycan dilində dərc edəcəm. Yəni, bəzi məqamları Azərbaycan dilində qeyd edirəm, amma buradan özümün şəxsən bizdə profesorlar, alimlərdən xahiş etmiş ki, Milli Məclisə müraciət edilsin ki, kitablar, mən ekspert olaraq bilirəm ki, qiymətləndirmədə də hamısı bol çəkilib edilib. Nədən bu il kitablar bıraxılmadı? O səbəbdən biraz ruh düşkünlüyü yaranır insanlar. Çünki bu, biz dövlətimizin birliyinə, prezidentimiz bizim arxamızdadır, onun əli bizim çiynimizdə. Amma nədən kitablar gecikir? Və budur sual. Buna görə də mən sizlərin dərbinizin bu barədə fikrini bilmək istəyirəm. Yəni, onu deyə bilərəm ki, 1992-ci ildən verilmiş dövlət tərəfindən fərmanında bu xalqlarının tədris planında yeri göstərilmişdir. Yəni, statusu müəyyən olunmuşdur. Amma bunun deməli, kadr hazırlamadığı üçün bunlar həvalə olunub sinif müəllimlərinə. Bu sinif müəllimlərin də elə bil ki, bu xalqşünaslıq sahəsində təcrübəsi yoxdur. Deyə bilər ki, dili bilir, amma dilin özünü eyni cəhətdən bilirmi? Bunlar şifahi dil daşıyıcılarıdır. Amma ona görə lazım ki, bunlar bizdə Bakıda, universitetlərin birində bu sahəni öyrətsinlər, tələbələr yetişsin. Və bu məktəblərdə sağlıqlı kadrlar olsun, yoxsa bədən tərbiyyə müəllimi, dərs, kiməsə dərs saatı açıldı, o hesabla yanaşır. Hörmətsiz yanaşır, ana dilinizə hörmətsiz yanaşır. Biz də istəyərdik ki, bunu 92 və 27 ildə bu nəyin işin keyfiyyətini görə. Ona görə ki, indidən sonraki işləri istəyərdik. Keyfiyyət baxımından. Sizin sözünüzə qədər, deməlim, hər bir məktəbin öz mikroərazisi var və orada işləyən müəllimlər də demək olar ki, 99%-i həmin mikroəraziyə daxil olan və yaxud orada yaxın olan müəllimlərdir. Siz üzrün qeyd elədiniz, həmin fənlərin tədrisi ta o vaxtdan müəyyən şəxslərə həvə olunub və yaxud da sinif rəhbərləri, sinif müəllimləri tədris edir. Hansı ki, məsəl üçün, üçüncü sinif rəhbəri həmin dərsi avar dilini həmçinin tədris edir. Amma belə bir məsələ var, bu mütəxəssisin çatışmazlığı harada olacaq, daha çox belə. Son dövrlərdə Təhsil Nazirliyinin həyata keçirdiyi müəllimlər işə qəbul müsahibəsinə əsasən çox gözəl, yəni belə bir şəffaf, operativ bir müsahibədir, bir dənə layihə deyək. Orada əsasən, məsəl üçün, bizdə Zaqatalıdan, Qaxdan, Şəkidən, müxtəlif respublika, müxtəlif rayonlarından, müxtəlif millətdə, hədə yəni deyək ki, konkret deyək, məsəl üçün, Azərbaycanlı müəllimə qəlib üdvəsiyyətə dərs deyir, üdvəsiyyətə müəllimə vakant yer var, qəlib qazanır və o vərdin tədrisi artıq bir sual altından alır. Yəni, bizdə, bizim məktəbdə, məsəl üçün, Qəsrə məktəbidir, bir nəfər mütəxəssis var, cəmi bir nəfər. O da Rus dili və ədəbiyyat diplomunda, yəni, plus avar dili, ana dili.
Ana dilində avadım gəlir, bilirəm. İndi ondan sonra ikinci mütəxəssis hələ ki, görsəm də. Yəni bu məsələlər bir az diqqətli saxlamaq lazımdır. Belə fikirləşirəm ki, bu çox düzgün fikirdir. Bunu dövlət özü qayda göstərməlidir. Bunlar yəni yerli təhsil şöbələrinin ixtiyarına buraxmalı deyil ki, bunu kimi biz müəyyən edək, kim dərsi verək. Bunun bir müəyyən var ki, buna ancaq oxunmuş, təhsil almış ya, və bütün təhsil şöbənin deyək ki, proyektlərində, bütün işə qabılında, ixtisas dəyişmələrində bu fənlər öz yerini tutsun ki, bu müəllimlər də bu işlərdə iştirak etsin. İştirak etsin, dərs demək edilir. Hər yerdə bu sahədə, məsələn, xət çəkilir qabağına ki, yoxdur. Yəni, onu demək istəyirəm ki, özü var, yeri var, amma yerində başqa nəticəsi yox. Oldum, bununla da biz istəyərdim ki, siz Dodo qəzisinə öz ürək arzularınızı deyin və verilişimizi bununla da tamamlayaq. Bizim Dodo qəzisinə, Dodo redaksiyasına və sizi dəvət edən paket olduğumuz zaman Azərbaycan nəşrində 8-ci mərtəbə qalxın və Dodo redaksiyasına təşrif buyurun. Siz də bizim bir istəkan çayımıza qonaq olun və ürək arzularınızı, sözlərinizi bildirin və sizlərlə sağollaşıq Zaqatalaya. Yox, sağ olun. 2017-ci iyul ayından artıq 2 il, 2 ay, 2 yaşı davam olub, 3 yaşın içindədir Dodo qəzisimiz. Yəni, bacardığım qədər sizə götürürəm, öyrənirəm mənim öndə gedənlərdə. Mənim mayakum, Həsən bəy Zərdabım, Ləzgi bacım, Sədaqət Kərimovada ona baxdım. Bir də Kürt qəzisinin redaktoru mənə çox ürəkdirə verdi, sən bacaracaqsan, sən də alınacaq. Həqiqətən də alındı, mənim doğulmamışdan elə jurnalist imişəm, xəbərim yox. Amma yenə də sizlərin dəstəyinə ehtiyacım var. Tezliyi necə dəftərdir bir dəfə? Ayda bir dəfə, ancaq ona maddi cəhətdə hücum çatır. Çünki paylanmasını da gedib çatdırılmasını özüm edirəm. Xalqımın həm poştalyonuyam, həm redaktoruyam, həm yazarıyam. Hər şey edirəmsə özüm edirəm, yəni okucuların da bəzi işlərdə köməkliklərini edir. Çox istəyən Murutun dilində də gələcəkdə bir qəzət olsun, ona görə. Çox təşəkkür edirəm, burada arzulayıram. Həqiqətən də deyək ki, cənimdən gələn bir nəfər, deyək ki, də çox uzaqdan gələn bir nəfər gəlib bizə, bizim dilimizə dəyərin verilməsi, belə bir bizim dilimizə olan müəyyən materialın işıqlandırılması həqiqətən çox gözəl bir işdir. Yəni, deyirəm ki, mən faktiki olaraq mən çox təcrübəli qaldım bugünkü, deməli, çalış dilində olan bir qəzət, deyək də, yəni konkret olaraq, Dodo qəzətində avar dilində atalar sözləri var. Bir çox yazılar edir. Siz internet səhifəmizdən Dodo qəzətində, Instagram səhifəsində izləyin, Radar Malikov var. Aktivlik, həm Facebook səhifəsində, həm Instagram səhifəmiz var Dodo qəzəti. Dodo qəzəti.net saytımız var, texniki səbəbdən həm tam fəaliyyət bərk olunmuyor. Bir daha sizə təşəkkür edirəm. Əziz tamaşaçılar, bu günləri Dodo TV-nin multikulturalizm verilişi, Dodo TV-nin səyyar kameraları Zaqatala şəhərindədir. Zaqatala şəhərində Avar və Saxur qardaşlarımızla görüşmüşük. Xoşça qalın, Rəbbin xeyirdası sizlərdən əskik olmasın. Sağlıqla qalın. Sağ olun. Sağ olun.